Allah insanları tövbə etməyə çağırır. Düzdür? Vəstəğfiru rabbəkum thummə tubu ileyhi. Allahdan bağışlanma diliyin və ona tövbə edin. Əmr edir. Tövbə edin. Tövbə etmək, tövbəni gecikdirmək olmaz. Məsələn, aramızda belə eşidər deyək, Rəşad qardaş, mən bilirəm də bunlar, mən eləyəcəm. Qardaşım, eləyəcəm nədir? Tövbəni təxirə salmaq özü günahdır. Tövbəni təxirə salmaq, yəni, mən günah elədim, mən dərhal tövbə etməliyəm. Sabah edərəm, 10 gündən sonra edərəm, gələn Ramazan edərəm. Belə deməyin özü günahdır. Niyə? Çünki dərhal etmək vacib idi. Etmədiyin üçün sənə günah yazıldı. Ona görə İmam İbn-i Qeym Rahimahullah deyir ki, böyük İslam alimlərindən, deyir ki, insan adətən əksər insanların bu ikincinə xəbəri olmur, deyir. Etdiyi günaha görə tövbə edir, yadından çıxıb mahiyyətinə varmır. Ümumiyyətlə bilmir ki, bəs gecikdirdiyinə görə o da tövbə istəyir. Ona da tövbə lazımdır etmək. Hə, Namiq? Əksəriyyət deyib birinci edir, deyib. Bax, məsələn, mən günah etdim. Bax, bu əməlin özü. İçki içmək. Hə? Tövbə eləmək istəyirəm, gecikdirmişəm. Tövbə eləyəndə bunu etdim. Gecikdirdiyimə görə mənə yenə günah yazılıb. Saxladığım üçün gəlib buna da tövbə edim. Onu yalnız hansı tövbə eləyir? Ümumi tövbə. Ümumi tövbə, şamil. Hansı ki, bütün günahları əhatə edir. Sən orada xüsusi günahın adını çəkmirsən. Yəni, sən demirsən ki, Allahım, filan əməlimə yox. Sən deyirsən ki, əstəğfirullah və ətubu iləy və ağlında bütün günahları tutursansa, qayıdırsansa, o onu silə bilir. O onun içindədir. Hə? Şamil tövbə sayılır. Lakin sən xüsusi tövbə edəndə bu günah açıqlıqda qalır. Ona görə insan nə qədər ki, möhlət diyarındadır, gərək tövbə eləsin, saxlamasın. Çünki bilmir əcəl nə vaxt qayıdacaq. Tövbə etmək üçün də nə lazımdır? Tövbə etmək üçün dağa daşa çıxmaq lazım deyil, kimsə yanına gitmək lazım deyil, kimsə axundun, imamın. Vallahi bizim dində tövbə etmək kimi asan heç nə yoxdur. Qabaqki ümmətlərdə, Bənu İsraildə, onlarda çox çətin idi tövbə etmək. Onlarda tövbə etmək necə idi? Onlardan kimsə günah edəndə tövbə etmək üçün hər hansısa bir hissəsini kəsməli idi. Əza. Əzalarından bir hissəsini kəsməlisən. Tövbə etmək istəmirsən, istəyirsən, Allah qəbul etsin. Hər hansısa kəs. Yəni, bu Allah Subhanahu qoyduğu qayda idi. Qayda idi. O vaxt Bənu İsraildə bu cür idi. Subhanallah. Ağırdı yoxsa yox? Çox ağırdı. Sən, biz indi günah, günə qədər günah edirik. Hər dəfə tövbə eləsək, hər üzvü bir hissəni kəssək, nə baş verər? Bir şey qalmaz. Bir şey qalmaz. Lakin bizim ümmətə, Muhammed sallallahu aleyhi ve sellem ümmətinə, Allahın rəhmətinə baxın, tövbə eləmək üçün nə lazımdır? Tövbə eləmək üçün 3 dənə şey lazımdır. 4 dənə deyil, 3 dənə. 1, peşman olmalısın. Peşman olmalısın. Heç kimin yanına getmirsən, dağa daşa çıxmırsan, təyyarəyə minib kimisə yanına getmirsən ki, tövbə eləmək üçün. Evdə, özün, heç kim yoxdur, təksən. Peşman olmaq lazımdır. Günaha görə peşman olsan, o günah bağışlanır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Ən-nədəmu tövbə. Ən-nədəmu tövbə. Nədəm, yəni peşmançılıq tövbədir. Hətta bəzi alimlər deyiblər ki, tövbənin elə tək bir rukunu var. O da peşman olmaqdır. Niyə belə deyiblər, Namiq? Ona görə ki, çox əhəmiyyətli, çox önəmli bir rukun olduğu üçün deyiblər ki, bəs edər ki, tək bu olsun. O günah bağışlandı. Əsası bundan ibarətdir. Lakin biz deyirik ki, yenə var. İkinci də var. İkinci nədir? Həmin əməli tərk etmək lazımdır. Hansısa günaha tövbə edirsənsə, o günah qala-qala sən tövbə edə bilmərsən. Tərk edilməlidir. Yəni, yığışıb atılmalıdır. Məsələn, mən içki içməyi tövbə edirəm, hə? Deyirəm, Allahım, daha içməyəcəm. Estağfurullah. Amma içirəm. Estağfurullah, içirəm. Yəni, bu əməl, mən tərk eləməmişəm bunu. Necə tövbə? Sən tövbə eləməmişsən. Qiyamət günü gələcəksən Allahın hüzuruna, bu əmələ görə tövbə etmiş sayılmamışsan. Niyə? Çünki bu əməli tərk eləməmişsən. Hələ sənin həyatında davam edir, istimrardır. Bu sadəcə misaldır. Bütün günahlara aid deyəmin. Bu çox önəmlidir. Tərk etməlisən. Tərk et. Yəni, sənin özünə aiddir bu. Tövbə etmək asandır. Tərk elə, tövbə elə. Peşman oldun, tərk elə. Üçüncüsü, axırıncısı. Yəni, 4 dənə yoxdur burada, emin. Dördüncüsü odur ki, sən bir daha o günaha qayıtmayasan. Dördüncü, üçüncüsü.
bir daha o günaha o günaha qayıtmayasan. İmam İbn Qayyim rahimehullah deyir ki, hər kimdə eyni anda moment bu üç şey cəm olarsa, yəni üçü də bir yerdə olarsa, o deyir Allahın dediyi tövbəni eləyib. Nasuh tövbə. Allah təala Quranda deyir: "Ya eyyuhellezine amenu tubu ilallahi tövbeten nasuha." Ey iman gətirənlər, Allah'a nasuh tövbə edin. Nasuh yəni sadiq. Sadiq yəni səmimi. Səmimi yəni bu üç şey özündə cəm eləyən şeylər. Burada bir məsələ var. Rəşad qardaş, bir daha o günaha qayıtmamaq. Qayıtmayım. Axı biz insanı qayıdırıq onsuz da o günaha. Zəifləyib qayıdırıq. Onda bizim tövbəmiz sayılmır. Biz deyirik, yox qardaşım, biz başa düşməmişsən. Bir daha günaha qayıtmamaq nə deməkdir? Bunun üzərində biraz dayanmaq lazımdır. Çünki hamı onsuz da günah edir. Qayıdır o günaha. Lakin burada məqsəd nədir? Murad nədir? Həmin an, dəqiqə, sən qəti olaraq, əzmlə, qəti olaraq qərar verməlisən ki, bir daha qayıtmayacağım. Həmin an bu səndə qəlbində çıxsa, formalaşsa, yarada bilsən, yəni hasil edə bilsən, yaşada bilsən bunu, hə? Akt, bağlantı, akt olsa Allahla, görsə də bilsən bunu Allaha, ayrıldın. Getdim, tövbəliyəm, düzdür, yaşayıram. Elhamdülillah, peşman olmuşam, tərk eləmişəm. Hə? O günahı bir də eləmirəm. Bir məclis oldu, məsələn, içki içməyə, hə? İçki içməyə tövbə eləmiş. Bir məclis oldu. Nəsə, nəfsim dartdı, getdim içdim. Allah haqqı. Olur da insan zəifləyir. Amma sən bilmirdin ki, tövbə edəndə, bilmirdin ki, belə bir neçə gündən sonra məclis olacaq, mən gedib orada içəcəm. Niyə bilmirdin? Çünki sən qəti qərar vermişdin, axı, mən bir daha içməyəcəm. O moment, orada zəiflədin, orada qərara gəldin ki, indi içirəm mən. Düzdür? Sual, Rəşad qardaş, o etdiyim tövbə sayıldı yoxsa yox? Biz deyirik ki, sayıldı qardaşım, narahat olma. Hə, deməli, nə lazımdır sənə ikinci? Bu ikinci günah elədin, onun üçün də tövbə eləmək lazımdır sənə. Amma bu, hə, bu etdiyin o bağışlanıb, o günah yoxdur, o günah silinib. Çünki tövbənin şərti, üç şərti yerində idi yoxsa yox, Emin? Yerində idi. Bəs edir ki, yerində olsun və sən tövbə etmiş sayılasan. Lakin sonradan, ona görə biz deyirik ki, tövbənin üçüncü şərti olaraq, bir daha günaha qayıtmamağa qətiyyətlə qərar vermək. Bu da gələcək üçün deyil, ha. Yəni, həmin momentdir, yəni. Moment an ki, bir daha eləməyəcəm. Ölənə kimi. Lakin sən bilmirsən, birdən sən eləməyəcəkdin bir ildir ki, elhamdülillah eləmirsən. Nəsə oldu sən elədin onu? Sən indi bildin ki, elədin. İndi niyyət elədin o günaha tövbə edəndə. Əksi nə deməkdir bunun? Bir insan. Məsələn, deyir ki, tövbə edəndə, ya Allah, mən bir daha içməyəcəm. Lakin Allah Taala sənin qəlbinə baxır, səni səndən yaxşı tanıyır. Bilir ki, sən bir də o bir haçansa məclis olacaq, qarşılaşacaqsan məclisdə, içəcəksən. Biz deyirik ki, o tövbə sayılmadı. Bilirdin axı içəcəksən. Fərqi hiss elədiniz, yoxsa yox? Böyük fərqdir. Hə, böyük fərqdir axı. Allah bilir səndə. Bax, mən deyirəm ki, ya Allah, məsələn, siqaret çəkmək. Mən bir daha çəkməyəcəm siqaret. Bir daha çəkməyəcəm, ağlayıram, peşmanam. Amma bilirəm ki, yəni maksimum 2 gün, yəni 3-cü gün çəkəcəm mən. Siqaretim oldu. Hə, biz deyirik ki, nə deyirik? Biz deyirik, bax, bu tövbə elədin, sən? O sayılmadı. O sözdə də sayılmadı. Amma Allah da bilsəydi ki, sən qəti olaraq qərar verirsən ki, bir daha çəkməyəcəm, aqd niyyət elədin buna, həmin moment niyyət elədin, biz deyirik ki, tövbə hasil oldu, günahın bağışlandı. Birdən nəsə çəksən, onun üçün tövbə etməlisən, bunun üçün yox. Bu artıq bəs elədi. O üç şey bəs elədi. Başa düşdünüz nə demək istəyirəm? Yəni, üçüncü şərt, bir daha günaha qayıtmamaq, qəti olaraq qərar vermək. Ona görə, bax, bu üç şey, bu çox önəmlidir. Allah subhanəhu və teala hər birimizi xəlq edib, hər birimizi bu dünyaya göndərib, bu dünyada yaradıb bizi bir məqsədə görə. Bir məqsədə görə. Bax, o məqsəd ibadətdir. Burada şəkk eləmirik biz, düzdür. Biz burada şəkk eləmirik. Bizim bu dünyada var olmağımıza səbəb ibadətdir. İbadət tək namaz qılmaq deyil. Namaz qılmaq. Bəziləri elə bilir ki, ibadət tək namaz qıldın. Ramazanda oruç tutur. Yox, qardaşım. Yox. Vallahi, necə də məhrum insandır ibadəti bu cür başa düşmək.
başa düşen insan. İbadet. Nədir ibadet? Bax, Allah Teala deyir ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yaratdım ki, mənə ibadet etsinlər. Namaz qılsınlar. Namaz ibadetdən bir hissədir. Oruc, oruc ibadetdən bir hissədir. İbadet məfhumu genişdir. İbadet etsinlər. Yəni, nədir ibadet? Mən sənə deyirəm ki, Rəşad qardaş, soruşuram ki, əxi, Allah ibadətə görə yaradıb səni, deyirsən, hə, qılıram da namaz. Qardaşım, məsələ bu deyil, yəni tək namaz. İbadət nədir ona görə? Yadda saxlamaq lazımdır. O əməlləri ki, Allah sevir və bizə əmr edib Quranda, o ibadətdir. Nə lazımdır? İki şey. Üçüncü şey demədim ki, axı. İki şey dedim. O əməlləri ki, Allah sevir və Quranda bizə təşri edib, yəni buyurub, əmr edib, avtomatik olaraq bil ki, o ibadətdir. Sual. Rəşad qardaş, Allah Teala namazı sevir. Hə, nə deyirsən? Namazı sevir. Quranda deyib ki, deyib, deməli namaz nə oldu? İbadət oldu. Avtomatik deyirsən ki, namaz ibadətdir. Sual. Mən sual verirəm, Namik. Allah Teala turnikdə dartınmağı sevir. Hə? Çıxdın dartındın. Yox. Yox. Quranda əmr edir? Yox. Yox. Turnikdə dartınmaq ibadətdir? Yox, qardaşım. Valideynlərin. Aydın oldu axı. Valideynin qayğısına qalın. İstənilən bir əməlin adını çək. Mən deyəcəm ki, ibadət olub olmamasını bilmək üçün bizə lazımdır ki, Allah sevsin. Allah qulunda, qulunun, Allah valideynlərinin qayğısına qalan qulunu bu əməlini sevir yoxsa yox? Sevir. Quranda deyir? Nə qədər? Öz haqqından sonra deyib özdə. Şirk etməyin və valideynin üzünə ağ olmayın. Allah'a ibadət edin, sonra valideynin haqqını deyib. Əksi günahdır Allah. Şək yoxdur, özü də böyük günahdır. Aydın oldu, axı. Deməli, ibadət məfhumu. İbadət məfhumu Allahın sevib, sevdiyi və əmr etdiyi, təşri etdiyi, öz kitabında təşri etdiyi bizi əməllər bütün ibadətdir. Ona görə sən ibadəti dar çərçivəyə salma. Bu dünyada var olmasan ki, ibadət etmək üçün. Sonra suallar, saxlayın, suallar olanda yadda saxlayın, inşallah danışın. Qutarım, sonra verərsiniz. Və bu ibadət ən böyük hədəfdir. Yaradılış budur. Sən gəlməmişsən yeyib içmək üçün. Sən gəlməmişsən kariyera qurmaq üçün. Sən gəlməmişsən vəzifə üçün. Vallahi bunlar hamısı şeytanın bu dünyada insana verdiyi vəhdlər, yalan vəhdlərdir. Alladır səni. Sən yaşayacaqsan, cavansan, filan bu kimi şeylər. Adam var müsəlmandır, subhanallah. 2030-cu il üçün kariyera düzəldir indidən. Sən neynirsən, qardaşım? Sən bilmirsən, sabaha çıxacaqsan, çıxmayacaqsan. Sən neyinə dünsən? Adam var, nə bilim, nə, sən neyin, sən müsəlmansan sən. Sən axşamı fikirləş, sən sabahı fikirləş. Səhər açıldı, axşamı fikirləş. Uzağa getmə, uzağa getmə. Sən neyinirsən, bu şeytanın vədləri damısı. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem İbn Omara deyir ki, Kun fid dunya ke ennəkə qarib. Bu dünyada qərib kimi yaşa. Yaxud? Yoldan ötüb keçən kimi. Qərib. Yəni, yad bir insan. O deyir ki, dünyanı tutub dur. Yəni, tutub duran kimi yaşama dünyanı. Tutub duran kimi yox. Axşamdır səhər. Səhər də axşam. Bugünlər, sən bugün varsan. Bugün, sən bilmirsən, sabah varsan yoxsa yox. Sən hal-hazırda ibadətləri gör. Məqsədi həyatın, həyatda yaradılış məqsədini keçir həyata. O da ibadətdir. Ona görə, nə ki ibadətdir? Allah əmr edib sənin üzərində, bax, o ibadətlərin içərisində, qardaşlar, var vacib ibadətlər, var müstəhəb ibadətlər, düzdür? Və salam, ibadətlərin içərisində var vacib ibadətlər, var müstəhəb ibadətlər. Vacib ibadətləri hər hansı birimiz indi etməsək, bizə günah yazılır, böyük günah. Müstəhəb olan ibadətləri etməsək, bizə günah yazılmır. Lakin biz özümüzü savabdan məhrum edirik. Etsəkdi, daha yaxşı olardı. Ona görə, nə badə bu həyatda elə iş qurasan, nə badə bu həyatda elə iş qurasan ki, o iş sənə bu dünyada Allahın sənə vacib etdiyi ibadəti yerinə yetirməyə mane olsun. Başa düşdüz formanı. Niyə? Çünki mane olsa, deməli, ibadət keçir ikinci dərəcəyə
Bu iş qalır birinci dərəcədə. Nəticədə böyük günahı düşürəm yoxsa yox? Düşürəm. Böyük günahı düşəndən sonra tövbə eləməsəm qiyamət gün Allah məni hesaba çəkəcək buna görə yoxsa yox? Çəkəcək. Bunda deyir ki, biz hesaba ağırdır. Allahu akbar. Amma sən günaha düşəndən sonra tövbə eləsəydin və bir daha o günahı etməsəydin, Allah Taala səndən soruşacaqdı yoxsa yox? Soruşmayacaqdı. Niyə? Çünki sən tövbə eləmisən. Vəd verir ki, tövbələri qəbul edəndir. O tövbələri ki, qəbul edir, o günah yoxdur elə bil. O tövbələri ki, qəbul olub, sorğusu da yox. Yoxdur onun sorğusu, qardaşım. Nə sorğu axtarırsan orada? Yoxdur orada sorğu. Hesab yoxdur o günaha görə. Nə hesab? Silinib. Onun hesabı yoxdur. Şey də var ki, o günahın əvəzində tövbə eləyəndə savab yazılır. Şey var. Yəni mən qeyd edeyim, günahlar iki qismə bölünür. Var birbaşa Allahla sənin aranda olan günah, heç kimin haqqı yoxdur ortada. Bax, qardaşım, axı sən də nə edirsən? Mən namaza yatıb qalmışam. Kimə nə eləmişəm ki? Rəbbinlə sənin aranda. Heç mütləmi. Kimin haqqına girdim ki? Tək? Allahım, deməli, burada bəs edir ki, Allah bağışlasın məni, burada heç kimin haqqı yoxdur ortada. Bağışlasa və salam, qutardı söhbət. Lakin, mən uğurluq eləmişəm. Girdim dükandan, əmin. Oğradım bunu. Oğradım, peşman oldum. Tövbə eləyirəm. Qardaşım, bildim, sən tövbə eləyirsən, amma bu səndə də axı, hə? Başa düşülür İlqar. Bunu sən yiyəsinə qaytarmalısan axı. Bunu yiyəsi var, sahib. Hə, düzəl. Bunun yiyəsi var axı, sahibi var. Sən bundan canavı qutarmaq üçün bu gedib verilməlidir ona, al bunu. Yoxsa tövbə eləmirsən, canavı qutarmırsan. Qul haqqı, hə? Nə baş verəcək qiyamət günü? Qiyamət günü hesab, bunun hesabı olacaq. Rəşad qardaş, bu oğradığım şey, yaxud pul, o deyirlər pul atıb. 100 min, 200 min çıxıb arada, tövbə eləyib. Başa düşdüm, tövbə eləmişsən, bu haqqıdır. Hə? Nə baş verəcək emin orada? Onlar... Hə, orada, orada qiyamət günü. Sən bu dünyada usbət eləmədin, məsələn, halallaşmağa. Yaxud gitmədin də, yəni utandın. Hani nə deyərlər mənə zadı ya, bunu hə? Alınmır. Biz deyirik ki, Allah, Allah zərrə qədər də zülüm etmir. Onun haqqıdır o. Yox, axı, o qiyamət günü verilməlidir o haqq. Nə baş verir qiyamət günü? Qiyamət günü gəlirsən, orada artıq telefon yoxdur. Sənin yaxşı əməllərin. Orada pul da yoxdur ki, qaytarasan. Qiyamət günü insanlarda olan tək-tək, yalnız əməlləri, savab və günahlar. Və salam, qardaşım, qəbirə qoyulduğum var, ha. Vallahi, əməldən başqa heç nə getmir sənin yanı və axı. Doldursunlar ora, qızılları, zadı, getmir heç nə axı. Yalnız əməl. Qurub boş əməllərin. Salih, günah. Yəni günah, yaxşılıq. Savab, günah. Savab, günah. Yalnız budur. Nə baş verir orada? Haqlar, haqlar, onun dəyərində. Haqlar müxtəlifdir. Haqlar müxtəlifdir. Məsələn, mən var 10 manatlıq telefon uğradım. Var, getdim iPhone 12 uğradım. Hə? Bu halı da. Yəni, bunların haqları eynidir. Yox, qardaşım. Pul, 100 manatdan 1000 manat eynidir. Yox, haqlar fərqlənir. Deməli, orada bunun miqdarında, dəyərində sənin savabların, çünki orada savab da axı, başqa şey yoxdur. Savab günah söhbətidir. Savabların götürülür, verilir onun, bunun malın sahibinə hətta razı qalsın deyə, haqqı ödənilsin deyə. Allah ona zülüm etmir axı. Rəşad qardaş, bu ki, bu yetimin savabı yoxdur. Mən gəlmişəm, savabın yoxdur vermək ona. Nə baş verir? Biz deyirik, qalmır onun haqqı yerdə. Allah da onun günahlarını götürür, yükləyir sənə. Nəticədə o razı qalır. Razı oldum, əlhəmdülillah, deyir. Aydın oldu, axı. Orada bu söhbətdir. Başqa şey yoxdur. Ona görə, İmam İbn Teymiyyə, Rövşən İbn Teymiyyə gözəl bir söz deyir. Yaxda saxlayın bu sözü. Deyir ki, o insanlar ki, bu dünyada qul haqları yiyirlər, davam edirlər. Onların üzər halallaşmırlar ki, onların üzərinə düşmək, düşən deyir, salih əməlləri çoxaltmaqdır bu dünyada. Niyə? Qiyamət günü savabları paylananda özünə bir şey qalsın deyə. Başa düşürüz, axı nə demək istəyirəm? Həqiqi miskin odur ki, haqları yiyir. Bu yanına salih əməlləri də yoxdur. Bəs sən nəyini deyirsən bəs? Bəs sənin yoxdur axı heç nəyin? Nəticədə nə baş verir?
Onun günahları yüklənir sənə. Günahlar yüklənəndən sonra nə baş verir? Qayıdır, o günahlar ki var əməllər, qalxır tərəziyə, tərəziyə qalxandan sonra girir hesaba, hesaba girəndən sonra günah çox olanda gedirsən cəhənnəmə. Bunlar baş verir hamısı. Yaşas mənim, söhüş söhməkdə kimisə haqqında gedir, maşın sürüyə adicadan. Siqnalı söyləy onu. O qiyamətdə. O bax. O da bu haqqıdır. Qardaşın sualı başa düşüldü. Gözəl çox gözəl sualdır. Allahumma bərk. Biz deyirik. Hə, biz deyirik ki, haqqına girir. Girir. Hətta eşitməsə belə. Sən qeybət edəndə qeybət etdiyin adam ki var, adın çəkir. O eşidir ki, hə? Eşidmir. İbn Teymə rahimehullah deyir ki, "Əl-ğeybətu qeybət mamus irs haqlarındandır." deyir. Ağırdı, şək yoxdur, ağırdı qardaşın. Sövbəsə niyə sövbəsən ki, haqqı var onun sənin üzərində. Ən rahat, ən ağır. Yəni, biz deyirik, o günahlar rahatdır ki, heç kimlə əlaqəsi yoxdur, tək Allahınlandır. Ha, bunu haqqı, qardaşım, bur, sən zülüm elətin buna, dillə, sövmə heç kimi. Belə baxsan, iftira atma. Ha, iftira atma, iftira atır. Haqqına girir, filan kəs onlandır. Oo, sən niyə nədün sən? Və yazığın haqqı var. Sən üzərində. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem bilir ki, müsəlman odur ki, başqa müsəlman dilindən əziyyət çəkmir. Nə başa düşdünüz? Bax, mən o vaxt müsəlman oluram ki, layiqincə, həqiqi. Kimsə aramızdan məndən əziyyət çəkmir, mən sözlərimdən. Heç kimə söz demirəm. Üzünə və arxasına. Fərqi yoxdur. Məndən salamatsın. Müsəlman əlindən, dilindən salamatdır, düzdür. Amma indi ən çox zül, ən çox udar zərbə gəlir mənə müsəlman qardaşımdan. Özü də ən yaxın adamdan. Demirəm, cahil bilmir axı haqq filan şey. İndi dəyişib axı. İnsanın zamanın qası işdə görmüşük. Əlbəttə, niyə? İndi müsəlmanların adı necə çıxıb? Allah bizim hər birimizi islah eləsin. Allah günahlarımızı bağışlasın. Müsəlman cürbəcür adlar qoyurlar axı. Falan göz böyle falan ki, ya kardeşim müsəlmandı bu. Neydi olmazsa tohidi var, müsəlmandı. Qiyamət günü haqqı var. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, müsəlman üzərində olan haqqı altıdır. Xəstələnib bir ziyarət eləməlisən. Ölüb cənazəsində dayanmalısan. İndi ki, ya kardeşim indi başqadır. İki müsəlman bir yerdə futbol oynuyor. Nəticədə 10 ildir danışmırlar. Hə, nəticə budur. Bir-birini sövüblər. Danışmır, səbəb danışmır, heç nə bir məclis, şey, futbolda nəsə ayağını tapdaladım, nəsə aramızda. Allah-u Akbar. Siz təsəvvür edirsiniz sahabələrin belə küsməyini. Necə bir-birini sevirdilər, qardaş elə bir canındır sənin. Müsəlman, o vaxt sahabələr, müsəlman qardaşını necə hiss edirdi? Öz bədəni kimi. Bax, buranı ağrımır. Buranı ağrıyanda neynirsən? Qardaşı bir şey olanda, bax, eyni şeydir yəni, eyni halı yaşayırsan sən. Elə bir ki, o ağrıyanda elə bir sən ağrıyırsan. Ha, biz o ağrıyanda sevinirsən, yaxşı oldu ona. Canı çıxsın qoy deyirsən. Sevinirsən. Bəzilər pağıllığından filan kəsin ölməyini arz oluyor. Bu da müsəlmançılıq. İndi dəyişib hər şey. Elə bilirsən, yaxşılaşır. Üzü o tərəfə getdikcə daha pis olur, qardaşım. Üzü o tərəfə, yəni qiyamətə getdikcə hallar pis olur, yəni. Ona görə dərhal tövbə eləmək lazımdır, qayıtmaq lazımdır Allaha. Gecə gündüz günah eləyirik, gəl istiğfar diləyək. Salih əməlləri çoxaldaq. Həqiqi miskin bəndə odur ki, yenə deyirəm, qul haqlarını yığıb, bu yanda heç nə yoxdur. Abə, sən nə edəcəksən sən? Sən arxeynsən, Allah bağışlayacaq səni. Kim arxeyn ola bilər? Kim Allahın adından deyə bilər ki, bax, mən bilirəm də onsuz da böyük günah sahibləri qiyamət günü Allahın istəyi altındadır. Mən bilirəm də Allah mənə bağışlayacaq. Kim belə cürət edə bilər Allaha? Hə? Heç kim cürət edə bilməz belə deyə bilməz Allaha. Lakin Allahın vədi haqqdır. Kim tövbə edir onları bağışlayır və o heç bir halda əzab çəkmir. Və bu, Allah subhanəhu və teala bizi bağışlanan qullarından etsin. Və biz etiqad edirik, mən daima deyirəm, etiqad edirik ki, inancımız budur ki, əgər Allah da bizi bağışlamasa, rəhim etməsə, biz həlak olarıq öz əməllərimizlə. Ona görə Allahdan istəyirik ki, bağışlasın bizi. Və bu qısa ilk növbədə özümə nəsiyyətim, sonra hər bir qardaşıma nəsiyyətim idi. Allahdan istəyirəm ki, dinləyənlər və baxanlar üçün faydalı etsin. Amin.
qardaş.